müharibəsindəki qələbəmizi şəhidlərimizə borçluyuq. Bugün Azərbaycanın dörd bir yanında şəhidlərin xatirəsinin ucaldılması üçün müxtəlif işlər görülür. Parklar açılır, bulaqlar çəkilir, xatirə lövhələri vurulur. Amma əlbəttə ki, bununla onların borcundan çıxa bilmərik. Borcdan onlar kimi çıxarlar. Vətənin borcunu qanı ilə, canı ilə ödəyənlər kimi. Bugün onlardan biri şəhid Gizir Bilal Qəmbərov haqqında danışacağıq. Nə qədər bizim ailəmiz üçün ağır bir itki də olsa, biz çox qürurluyuq ki, bu qədər insanlar yəni öz torpaqlarına qayıdacaqlar. O həsrətlərə son qoyuldu və bu işdə mənim qardaşımın və bizim ailəmizin də bir şorbada duzu oldu deyə biz çox bununla qürurluyuq. İnanıram ki, o hal-hazırda bizim nədir, həmişə bizimlə olacaq. Mən həmişə Bilalı yuxumda görəndə, onu Qarabağda görürəm, Şuşada görürəm. Hərçənd mən o torpaqlarda heç vaxt olmamışam. Amma niyəsə həmişə onu orada görürəm və mən əminəm ki, Bilalın ruhu həmişə Şuşadadır. Əslən Gürcüstanın Bolnis rayonundan olan Bilal Qəmbərov üç bacının qardaşı olub. 1993-cü ildə ailənin son beşiyi kimi dünyaya gələn Bilal bacılarının sevimlisi ərköyünü idi. O, dünyaya gələndə biz bacılar çox sevinirdik. Çünki həmişə işləyirdik ki, bizim də bir qardaşımız olsun. Həmin gün bizim evimizdə çox sevinç var idi. Bilirsiniz, ilk Qarabağ müharibəsi də 93-cü illərdə başlayıb. Məhz Bilal da həmin doğum tarixdə həmin ilə təsadüf edir. 27 ildir ki, torpaqlarımız işğal altındaydı. Qardaşımın da 27 yaşı var idi. Həqiqətən də o bizim həyatımızdan 27 il sonra getdi. Amma 27 il sonra biz torpaqlarımızı onun kimi oğlanlar sayəsində xilas etmiş olduq. Ən sevilən, ən mərhəmətli, ən saf ürəkli insan idi. Bilal evə gələndə, məclislərə gələndə həmişə elə bil ki, bir işıq yanırdı evdə. Şənlənmə baş verirdi. Bizim münasibətlərimiz bir əmi uşağı münasibətlərindən daha çox bacı-qardaş münasibətləri kimi idi. Və Bilal da mənim kimi gəzməyi çox xoşlayırdı. O da demək olar ki, Gürcüstanda, Azərbaycanda gəzmədiyi yer qalmamışdı. Bilal dostları arasında həmişə pozitivliyi, dostcanlığı ilə seçilirdi. Bugün onun həm uşaqlıq dostları, həm də döyüşçü yoldaşları haqqında danışır. Onunla bağlı maraqlı əhvalatları xatırlamağa çalışırlar. O, həyata bağlı insan idi. Həmişə ümidlər eləyərdi ki, inşallah, məsəl üçün, 5 aydan sonra bunu eləyəcəm, 1 ildən sonra bunu eləyəcəm. Mən ümidlərlə yaşayan insan idi. Elə bir fikir yox idi, bədmin insan deyil idi, qəti. Sabahat bayankomatının uşaqları bir-birimizə söz vermişdi ki, qaydanda Sabahat bağında, Bayıl bağında da biz görüşəcəyik, bir çay içəcəyik. Həmin uşaqlardan Bilal, Anar, Murad, üçü də şəhid oldu. Allah onlara qəni-qəni rəhmət eləsin. Allah. Çünki onlar böyük zirvəyə uzadılar, şəhidliyi zirvəsinə. Çox vaxt tənq edirəm, söhbət edirəm. Deyirəm, hələ belə oldu. Özüm üçün onunla danışıram. Mən gecə saat elə olub ki, birin yarısı getmişəm gecə vaxtı. Getmişəm, söhbət eləmişəm, ağlamışam, söhbət, sıx gəlmişəm. Sağlamlığına görə 18 yaşında hərbi xidmətə yollana bilməyən Bilal yalnız 25 yaşı olanda hərbi forma geyinir. Görünür, il yarımlıq əsgər həyatı ona çox şey öyrədir. Onun dizində bir problem var idi. Dəfələr, yəni gedirdi, həkimlərdən keçirdi, onu qəbul etmirdilər. Deyirdilər ki, yox, səndə problem var, səni qəbul etmirik. Amma 2000-axırda özü ərizə yazdı ki, məni əsgərliyə götürün. 2018-ci ildə İyul ayında əsgərliyə getdi. 2020-ci ilin yanvarın 5-ində mənim oğlumun ad günündə əsgərlikdən qayıtdı, bizə sürpriz etdi. Çox gözəl də qarşıladıq. Əsgərlikdən gələndə isə dedi ki, anam müharibə olsa mən birinci biləcəm. Çünki Bilal əsgərlikdən qayıdan vaxtı yazılmışdı. Bilalın ailə həyatı alınmayıb, həyat yoldaşından ayrılsa da, bu onun qızına olan sevgisinə, münasibətinə qətiyyən təsir göstərməyib. Bugün ata-bala münasibətlərinin səmimiliyini sübuta yetirən onlarla foto, video, səs yazısı var. Qızınla münasibətləri çox gözəl idi. Həqiqətən bir ata-qız münasibəti kimi yox, bir dost kimi münasibətləri var idi. Çox heyif ki, evladını çox görə bilmədi.
bir yaşına kadar yanında oldu. Sonra hərbi xidmətə getdi. Qaydandan sonra çox görə bilmirdi. Amma vaxt tapdıqca, yəni bütün boş vaxtlarını demək olar ki, uşağınla keçirdirdi. Yəni çox gözəl ata idi. Həmişə istəyirdi ki, uşağı atasıyla böyüsün də, bir yerdə böyüsün. Həmişə qorxurdu ki, birdən onun yanında ola bilməz, amma qorxduğu da başına gəldi. Qızı ilə o axır vaxtlar çox görüşə bilmirdi. Elə bizim həmişə axşam vaxtı çox vaxt söhbət edirdi işdən sonra. Ən çox mövzumuz da onun qızı haqqında olurdu. O çox arzulurdu öz evladı ilə daha çox vaxt keçirsin. Bilirsiniz necədir? Mən onun telefonuna baxırdım şəkillərlə. Biz bərabər də çoxlu şəkillər çəkirdik. Biz harada bir yer bir-birimizi görsə həmişə selfimiz olurdu. Mən onun telefonuna baxırdım. Dirdim Bilal, sənin bütün telefonun ancaq Nazlı ilədir. O demək olar ki, qızı ilə hər anını, görüşdüyü hər anını o kadrlaşdırıb. O Nazlını çox sevirdi və çox ona böyük arzusu idi ki, çünki özü Bilal bu evdə böyüyüb boya başa çatıb doğulduğu gündən həmişə ona böyük arzusu idi. Nazlı burada yaşasın, burada böyüsün. Çox arzuluyurdu ki, qızı oxusun, ali təhsilli olsun. Biz özümüz hamımız ali təhsil almışıq, öz ayağımızın üstündə duran, yaxşı vəzifələrdə işləyən insanlar olmuşuq deyə Bilal da həmişə istəyirdi ki, qızı oxusun, ali təhsilli olsun. Və ən çox istəyirdi ki, Bilalın ortancıl bacısı Şəfiqə və çox istəyirdi ki, qızı onun xasiyyətdə olsun. Çünki Şəfiqə içimizdə ən sakit, ən təmkinli insandır. Ötən ilin iyulunda Tovuzda düşmən təxribatı ilə başlayan döyüşlərdən sonra Bilal da bir çox gənclər tək könüllü kimi yazılır. Elə həmin gündən də müharibənin nə zaman başlayacağını gözləyir. O özü onlayn yazılmışdı, amma bizə deməmişdi. Bizə deməmişdi. Deyirdi ki, gedim vətənə bir xeyrim dəysin, mən indi burada nə edirəm, gedim. Mən gedib belə qayıdacağım. Qələbə bizimlədir, həmişə ruhlanırdı. Bizim planlarımız var idi ki, bərabər mənlə Türkiyəyə gəlsin, biz orada da ondan gəzək, yaxşı vaxt keçirdək. Sentyabr ayının 26-sı mən artıq Türkiyəyə yola düşəndə Bilala SMS yazdım ki, bəs mən gedirəm, sən nə vaxt gəlirsən, istəyirsən bərabər gedək. O da dedi ki, yox, mən gələ bilmərəm. Deyəndə ki, niyə? Dedi, vatanımı yalnız bıraqamam. Belə zarafat yana da mənlə Türk dilində danışırdım. Onda hələ heç biz müharibə haqqında məlumatımız yox idi. Sentyabrın 27-si vətən müharibəsinin başladığı gün. 2 gündən sonra 27 yaşı tamam olacaq Bilal həyəcanla xəbərlər proqramını izləyir, döyüşə çağırılacağı anı gözləyir. Gözləntisi isə çox çəkmir. Müharibə başlayanda o da çox təşvişə düşdü, yoldaşlarına zəng elədi, hərbiçi yoldaşlarına zəng elədi. Yəni artıq tam hazır idi o da döyüşə getməyən. 29 sentyabr idi, öz ad günü idi. Evdə dedik ki, bəlkə heç olmasa bugün dayanasan da ad günündə sonra gedərsən. Dedi ki, yox, yox, mən getməliyəm. Yəni vətən məni gözləyir. Mən gedəcəm, Şuşaya bayraq sancacağam. 3 ildir ad günü keçirə bilmirdi. 2 il əsgərlikdə olmuşdu. Düzdür, hərbi xidmətdə idi. Biz ora hərbi hissəyə getmişdik. Bilal ad günlərini orada qeyd eləmişdi. 25 və 26 yaşlarını, 27 yaşını isə hərbidə, yenə hərbidə qeyd elədi. Ona dedim ki, ad günü və ən gözəl hədiyə bu oldu ki, sənə bəs aparırlar da, dedə düz deyirsin, onun 29-u sentyabrın. Onu döyüşə yola salan doğmaları deyir ki, Bilalın pozitivliyi, hər zamanki şən zarafatları ağıllarına qətiyyən pis fikir gətirmir. Yola salanda o dedi ki, ancaq qələbə ilə qayıtmalı. Onun hərbi komandiri olub, ancaq həmin uşaqları, komandir öz dəstəsini gedib, Beyləqan dəstəsi öz keçmiş əsgər yoldaşlarını gedib, ancaq bir gedib şüyə bayraq sandıb gələcək. O bayraqlardan biri buradadır. Biz onu yola salanda mən istəyirdim ki, onun üçün telefon verim. Bilal deyir ki, neyəcəm mən müharibənin ortasında deyəcəm, bir dəqiqə gözləyin, evdən zəng gəlir. Deyirdi, gülə-gülə getdi, deyirdi, öldürüb gələcəm, mən sağ-salamat qalmayacam. Yəni, deyirdi, mən qazi anası olmaq istəyirdim. O müharibəyə gedəndə açığı, yəni
Mən təsəvvür eləmirdim ki, bu böyük bir müharibə olacaq, biz bu qədər irəli gedəcəyik. Mən oradan ona, biz axıncı dəfə o artıq hərbi komissarlıqda olanda biz danışdıq. Mən ona dedim ki, Bilal, nə inirsən elə, əsas oda sağ-salamat qayıt. O mənə bir səs yazısı göndərdi ki, mən gedəcəm, alıb qayıdacaq, bayrağı sancıb gələcəm. Mən buna inanıram, biz birlikdə güclüyü Azərbaycan deyə mənə bir səs göndərdi. Hətta mən onda belə gülmüşdüm onun səs yazısına alıb gəlmək. Çünki həqiqətən bu bizim təxəyyülümüzə sığmayan bir qələbə idi. Və Bilal öz dediyinə nail oldu, öz verdiyi sözü tutdu. Həqiqətən də aldılar, qayıtdılar. Biz də səni çox sevirik. Bütün ordu adından sənə təşəkkür edirəm. Narahat olma, inşallah gedib xeyir xəbərlərlə qayıdacağım. Yəni ki, alıb gələcək, dana bayraq sancıb gələcək. Mən buna inanıram. Biz birlikdə güclüyük, Azərbaycan. Babam Qəmbərov Bilal Hümbətoğlu 2-ci Dünya Müharibəsində iştirak edib, amma mən babam qazi olubdu. Həmişə bacım mənə ürək-dirək verirdi ki, narahat olma. Qardaşımız da babamız kimi qazi olaraq qayıdacaq. Ailəsi deyir ki, Bilalla tez-tez telefonla danışır, vəziyyətin nə yerdə olduğunu öyrənmək istəyirlər. Bilal isə həmişəki nikbinliyini orada da saxlayır. Cəbhəyə yola düşən gündən bəri çox narahat idim mən. Həmişə Bilala görə narahat olurdum. Mamamla, mənlə, bacılarımla əlaqə saxlayırdım, müdəmadə olaraq saxlaya bilməsə də 4-5 gündən bir zəng vururdu. Hər dəfə ondan zəng gələndə çox sevinirdim. Həmin günü çox sevinirdim, gülürdüm. Bilal o qədər çətinliklərdən keçmişdi. Hadrut, Cəbrayıl, Füzuli uğrunda gedən döyüşlərdə iştirak eləmişdi. Onun iki zirvə vəzifəsini yerinə yetirirdi. Mən elə bilirdim ki, o daha Şuşaya qədəm qoyandan sonra axırıncı dəfə biz 30 oktyabrda danışdıq. Ancaq 31 oktyabrda isə bacısı ilə danışmışdı. Mənlə danışa bilmədi həmin günü. Demişdi ki, anama deməyin, ən ağır döyüşlərə gedirəm mən. Şuşaya gedəndə adını da çəkə bilmirdi. Hansısa mimikalarını, hansısa sözlərlə başa salmışdı ki, o Şuşaya gedəcək. Çaldı, çaldı, çaldı! Çaldı, çaldı, çaldı! Prezidentimizin sözləri onları çox ruhlandırdı. Həqiqətən həmişə deyirdi ki, ayda televizora sən bax, sonradan elə bil, baxa bilmədi. Televizora sən bax, oradakı şeyləri mənə denən danış. Yəni, burayla da əlaqəsi olmasını istəyirdi. Doğmaları deyir ki, Bilal şəhid olmaqdan yox, əsir düşməkdən qorxurdu. Yəqin ki, döyüş meydanında yaralananda da ağlına yalnız bu gəlib. Bir də qızının tək böyüyəcəyi həyəcanı. Üçündə o vurulubdu, o qabağa keçibmiş. Yəni, o bir tərəfdə ərazidə qalıb, o vurublar onu. Vurulandan sonra bir neçə saat, yəni tam axmadan sağ-salamat gətirib, amma çıxardıblar onu, döyüş yoldaşları çıxartmışdılar. Gətiriblər, baş altında yəqin olaraq, Şuşa qalasının yanında vurulublar. Şuşa qalasının qabağa keçiblərmiş orada. Ondan sonra onu götürüb gətirmişdilər, 12 kilometr piyadə əllərində onu 4 nəfər döyüş yoldaşları düşürmüşdü aşağı. Sonra da yolda pikap maşından indirib gətirmişdilər. Oca ora çatanda, oca onu şəhid edilmişdir. Qızından bir dənə narahat qaldı ki, qızının böyüdüyünü görməyəcək, onun necə irəlilədiyini, oxuduğunu görməyəcək. Amma ruhu Bilalın bizləndir. Yaxınları Bilalın başına nə isə gəldiyini yuxularında hiss edirlər. Həmin yuxular onun şəhadətindən bir müddət sonra da onları rahat buraxmır. Noyabr ayının içində Bilalı mən yuxumda gördüm. Tez-tez yuxularıma gəlirdi, indi də yuxularıma gəlir, amma həmin günü Bilal dedi ki, qollarım ağrıyır, ayda qollarım bəlkə qucaqla qopur elə bil. Mən də qucaqlayıram, rahatlanıram. Səhər istəyirəm yuxumu danışım ki, yaxşı yuxu görməmişəm də. Axırda da mənə deyir, səni çox istəyirəm. Sanki elə bil, Bilal sağollaşmağa gəlmişdi. İstəyirdim yuxumu danışım. Sonra dedilər ki, Bilal
noyabrın 2-sində yaralanmış şəxslərdən birindən xəbər göndərib ki, ailəmə deyən narahat olmasın, mən sağ-salamatam. Amma sonra eşitəndə ki, noyabrın 5-ində eşitəndə ki, Bilal qolundan yaralanıb, düzdü dedilər, şəhid deyil, yaraldı. Mən dedim, siz bizi aldadırsınız, mən yoxumda görmüşəm, mənim qardaşım şəhid olubdu. Zərbə oldu da mənim üçün. Yəni, elə bir ki, çox yaxın birinin intervimdə elə bir vəziyyət idi. Deyirdim ki, yəni, Bilal şəhid olmayıb da, nə vaxtsa gələcək. Elə 3 gün, 4 gün sonra yuxuma girdi, uşaqların dostlarımla oturmuşuq. Gəldim ki, Bilal girir içəri. Dedim, gördünüz, mən dedim, axı, Bilal şəhid olmayıb. Yəni, bir dəfə orada girdi yuxuma. Bilalın döyüş yoldaşları tez-tez onun ailəsini ziyarət edir, keçdiyi döyüş yolu haqqında danışırlar. Bugün onların evində xüsusi yeri olan 3 rəngli bayrağımız da elə onların hədiyəsidir. Bu bayrağın isə öz əhvalatı var. Bilalın çox döyüş yoldaşları bizə gəlirlər, hamısı xatırlayır. O çox ünsiyyətçil birisi idi. Orada da özünə çox qısa müddətdə dostlar qazanmışdı. Yəni, elə bir döyüş yoldaşı yoxdur ki, yəni sağ qalanlarda onlar hamısı bizi ziyarət edirlər və bir gün Bilalla onun söhbəti olur. Bilal deyir ki, mənim ən böyük arzum Şuşaya bayraq sancmaqdır. Yəni, o əsas Şuşanın işğaldan azad olunmasını mən görmək istəyirəm. Sözün düzü Bilalın arzusu Şuşaya bayraq asmaq idi, ən böyük arzusu oydu. Şuşa istiqamətində gedən döyüşlərdə də şəhid oldu. İlk olaraq biz daxil olmuşuq da, kəşfiyyat bölüyü daxil olub. Ora sancılan ilk bayrağı, dalğalanan ilk 3 rəngli bayrağımızı Bilal üçün açıb mən gətirdim, yerinə başqa bayraq, elə bayrağımı əvəz elədim də. Elə verdim anasına, pis oldular, amma sevindilər ki, Bilalın arzusuydu bayraq asmaq. O asmaq arzusuydu, amma biz irəyəlləşdirdik, da halbuki Bilalı qismət olmadı. Balaca Nazlı atası haqqında soruşur, maraqlanır. Böyüklərin verdiyi cavablar hələlik onu qani etsə də, zamanla bu suallar biraz da artacaq. Əsil həqiqəti biləndə isə o yalnız fəxr edəcək. Ata qurban, ata kənddədir, kənddə. Kənddən gəlirəm, qızım, gələcəm. Nənədir, nəsə başlar? Qızı deyir ki, atası ona deyib ki, mən rayondayam, kənddəyim, deyir, məni aldatmayın, rayonda deyil, kənddə deyil, dənizdə deyil, mən bilirəm, deyir, o deyir, erməniləri öldürməyə gedir. Yuxusuna gəlir, yuxusunda deyir ki, atama aşqım dedi, mənə dedi ki, aşqım. Qızını çox istəyirdi, həddindən çox-çox istəyirdi qızını. Bütün boş vaxtlarını onunla keçirirdi. Bugün Qəmbərovlar ailəsinin ocağında hər şey Bilalla bağlıdır. Ailə üzvləri çalışırlar ki, atdıqları hər addım Bilalın adına uyğun olsun. Bunun öhdəsindən gəlirlər də. Mən özüm Bilal haqqında videolar hazırlayıram. Həm sosial şəbəkələrdə, həm də belə hər hansı bir tədbirlərdə onu çalışıram, onun adını yaşadım. Çünki bizim üçün tək təsəlli Bilalın adını maksimum uca tutmaqdır. Bizim şirkətin adətən, mənim işlədiyim şirkət qlobal bir şirkətdir. Bizim orada çoxlu tədbirlərimiz olur və keçən dəfə bizim bir yarışımız olanda mən orada qalib gəlmişdim və bizə bütün qaliblərə bir dənə ağac bağışlayırlar və sən sosial şəbəkədən o ağacın böyüdüyünü görə bilirsən və ona ad da qoya bilirsən. Təsadüfən Mart ayının 3-də mənə bu hədiyə olundu və mən də öz ağacıma Bilalın adını qoydum. Yəni, ən xırda bir şeydə biz çalışırıq onun adını yaşadaq. Nəinki Azərbaycanda, nəinki Türkiyədə, hətta Gürcüstanda bizim köklərimizin bağlı olduğu Borçalı mahalında da Bilal üçün bulaq hazırlanıb və bu bulaq ehtiyacı olan 10 dənə məhəlləyə öz suyunu çatdırır. Mən inanıram ki, şəhidlər ölmürlər. Şəhidlər yaşayırlar, onu yaşadan isə bizləri, sizlərsiniz, onları unutmayanlardır.